Bunda yoxdur Elçində. Bax köməkli edim. Üçü qaldı. Üçündən İmaj. İmaj. Da xanım. Super hədiyyə. İnanın mənim səmiyyətimə və güvənin mənə, imajı seçin və mənə də, və biz burada sizdən ola... Mənim, bəli. Mən dəqiq bilmirəm hansında olar, amma bir dənə onu bilirəm ki, qadın olaraq mən bu ordu günündə, əziz gündə, aha, mən bu suala cavab verə bildim. İndi onun köməyini sizdən istəyirəm ki, super hədiyyəni qazandıra bilərsiniz. Ay xanım, mən sizə kömək edirəm, deyim, aşıq var deyirəm. Uşaqlarınız hərbi xidmətdə olub, düzün deyin amma. Xeyr, hələ yox. Balacaqlar yoxsa qoymamısınız? Olacaqlar, biri getməlidir. Yoxsa deyib canım ağrıyır, belə eləyir, elə sözlərlə. Yox, xeyr, xeyr, biri inşallah getməlidir. Neçə yaşındadır uşaqlarınız? Obrisi, 17 yaşı, obrisi çatacaq bir ildən sonra. Allah obrisi neçə yaşı var? Biri kiçiydi. Neçə? Biri kiçiydi, biri 16 olub 17-yə keçib gedəcək. İmaşı deyirsiniz, hə? Bəli. Neçə nəfər imaşı deyir? Mən də imaşı deyirəm. Üç nəfər. Mən kömək eləyim də xanıma. Füstə xanım. Bravo! Super hədiyyə sizindir. Bravo! Təbrik edirik. Rəqsana xanım oxuyacaq gözəl nəğmə ilə, sonra isə idmançılarla maraqlı söhbətimiz olacaq. İkinci hissədə dedim kitab açılacaq. Onlar nə olacaq baxacaqsınız. Buyurun uşaqlar alqışlayaq. Sizə təşəkkürlər və Rəqsana xanımdan gözəl bir nəğmə. Adı nədir o mahnının? Seven kalbi bir an ettin, gözü
sen bu sevgiye. Ehtinasız çıkıp gittin yar, sen bir anda gözden ittin yar. Seven kalbi bir an ettin, gözümde yaş gile gile son koydun sen. Sana. İkinci hissedeyik. İkinci saatte təşrif buyurduk. Qonaqlarımız, değerli qonaqlarımız var. Akula ləqəbli iki kardeş buradadır. Anar, bu yaxınlarda sənin de yarışın olacaq da, kardeş. İnşallah avqust ayında Türkiye'de peşəkar döyüşüm olmalıdır. Hazırlıq ona gedir. Harada olacaq? Türkiye Cumhuriyyeti. Bəli. Neçə medal kazanmışsan, kızıl? Şusanda idman növü üzrə 2 qat dünya, 4 qat Avropa çempionuyam. Kickbox idman növü üzrə isə dünya çempionatının bir üzüm kafatçısıyam. İlk zamanda gençler, mesela bakırsan uşaqlar, ben bugün de radyoda bu mesele bağlı mövzu koymuştum. İdmana çok maraq gösterirler, yoksa kekillerini yandırırlar ya da yuxarı kaldırırlar, yani hiç idmana maraqlar yok. Yox, məncə indi idmana maraq daha çok. Maraq çok alıb, bu nədən ilə gəlir? Bu həm təbliğatla bağlıdır, həm... Efirə bu cür idmansıları çıxardırıq, həm verilən dəyərlə qiymətlə bağlıdır. Həm də ki, indi insanlar içərisində idmançılar daha fərqlənir, hörmət baxımından. Yani ki, nakavt olub sizdə, kimisə? Bəli, iki dəfə də erməni idmançı olub. Kimi? Erməni idmançı da olub. Bravo. Çox olub, iki dəfə erməni idmançı olub. Qardaşı sizdən zəifdir, yoxsa eyni? Hərəmiz bir xət üzrə vuruşur da, yəni ki, onun seçdiyi... Hər dən əsəbləşəndə qarşı-qarşı olursunuz? Olur, hərə. Olur, ha? Güzəşdə eləyirsiniz, ha? Gör, valla. İki dənə akula. Kim koydu o Akula? Akula bilirsen de udur birbaşa, ha? Kim koydu kardeş bu adı size? Kardeşim koydu adı mı? Özü size koydu adı. Hı. Siz de ona koydunuz adı. Ha? Devam elettirir. Bütün Azerbaycan tanıyorlar sizi Akula ləqəbində. İdmançılar tanıyan, yani belə deyək də. Yani idmanla alaqası olan maraqlanan adam hər bir kəs tanıyır. İdmanı suların qulağından, burundan, yoxsa qolunun gücündən bilirlər bu idmançıdır? İdmançı ürəyindən bilinir. Ay, sağ olun. O kadar şişirdənlər var dolu, ama ürək yoxdur. Şişirtmək ne var ki, gel bir belə eləyək. Sonra ne olacak sonra? Bunu şişirtmək lazımdır. Ürəyi. O da ürəyi de şişirtmək olmaz, gerek ürək anadan gələndə. Brajdiyon olmalı. Aysa, doğulan, doğulanda. Üzr istəyirəm, səndən neçə qat? 2 qat dünya çempionuyam. Avropa peşləri arasında qızıl kəmərin sahibiyam. Elə... Hemen kəmərdə bizim milli qəhrəmanımız olan Mübariz İbrahimin şərəfinə vuruşmuşam Balqaristanda. Mən buradan gedəndə də efirdə müsahibə verdim. Dedim ki, mən gedirəm bu döyüşümü mübarizə həsr edirəm, onun uğrunda vuruşacağam. Yəni vətənin uğrunda vuruşub şəhid olub. Mən də idmançıyam, mənim də əlimdən idmanda vuruşmaq gəlir. Mən də döyüşümü ona həsr edirəm, utdum gəldim. Niyə sətəldir? Evli dar rəhmətli güzel vurma. Ürəyinə bax, ürəyi burada vurur, damar da burada vurur. İndi ikinci etap olacaq Rəqsanə xanım. Sizin gətirdiyiniz ətirləri onlar qazanacaq, o tamaşaçılar. Bu necə olacaq? Üç müğənnimiz var, hörmətli tamaşaçılar. Üç müğənnimizin üçündən
bir neçə seçəcəksiniz? Deyəcəksiniz ki, Rəqsana xanımla mən oynamaq istəyirəm, yəni yarışa başlamaq istəyirəm. Telli xanımla və yaxud da Kərimlə. Modellərimizin dördü də bura gələcək və onların yenə də o ciblərində hədiyə yox. Bu dəfə mahnı sözləri olacaq, mahnı mətnləri. Hə, o mahnı mətnləri çıxanda seçəcək və oradan çıxan sözləri düzüb qoşmalısınız. Heç bizim orkestr, heyət də bilmirlər hansı mahnı çıxacaq, necə olacaq. Bütün bunların hamısını bir az sonra tamaşa edəcəksiniz. Bayaq uşaqların görüntülərini verdiniz. Anarın görüntüsü qaldı məncə, Anar. Yoxsa verildi. Gəlin o görüntüyə baxaq, xırda. Vüsal qardaşımızdan xahiş edək. İkinci mənə elə gəlir. Ya, həmin görüntünü təqdim edək. Anarın sonuncu görüntüsünü bir... Kimlə vuruşmuşsunuz orada? Rus idmançısı ilə vurdu. Baxaq, budur, busuz. Yox, bundan qabaq görüntü. Budur. Yox, bundan sonraki. Bundan sonraki, bundan sonrakidir. Bu Fuadın vuruşudur. Aha, keçək o birisi nə indi? Hə, qoy onda davam etsin. Bu indi, bu isə artıq Anardır. Anar, sənsən burada. Qırmızı libası olan sizsiz. Aha. Neçə dəqiqə qardaş onu məhv etdiniz? 50 saniyə yaxın. 50 saniyə. Qoy bir baxaq görə yıxmağı necə oldu bunun? Redaktorımız deyir, vaxtımız çox azdır ona görə. Fuad Akula. Bravo, bu cürə idmançıları görəndə fəxr edirik və bizim fəxrimiz siz. Çox sağ olun buna görə. Və tamaşaçımız var telefon xəttində, eşidək. Alo. Axşamınız xeyir olsun, Zahir müəllim. Axşamınız xeyir olsun, Mehri xanım. Kimlə? Bayramınızı təbrik edirəm hamınızı. Sağ olun. Deməli, hörmətli redaktorımız bir müğənni də olacaq, oxuyacaq bu yarışdan sonra telli qalıb. Tellidən bir ifa çatacaq mı bütün bunların hamısı? Ən sonda, aydındır. Kimi seçirsiniz? Üç müğənninin üçündən birini seçməlisiniz. Orada oturan üç müğənninin üçünə də böyük hörmətim var. Telli xanımı da, Kərim bəyi də çox da. Amma Rəqsana xanımı seçəcəm. Nəyə görə? Çox sevirəm həm mahnılarını, həm də özünü. Bilirəm, yəni bəlkə heç bacarmadı, oxuya bilmədi. Bilirsiniz ki, bütün mahnıları oxuyacaq, oradan nə çıxırsa? Yox, canı sağ olsun. Bacarmasa da canı sağ olsun. Yaxşı. Seçək 4 modelin 4-də gəldilər, buradadılar. Çox sağ olun. Hansını seçirsiniz? Adlarını deyirəm, Elçin, Orxan, İmaş və Pərviz. Hansında da sizcə? Pərvizi seçirəm. Pərviz. Bəli. Uzadaq məsələni, yoxsa elə Pərvizdə dayanaq? Pərviz, yoxsa başqa model? Qalsın Pərvizdə. Ver Pərviz. Rəqsan xanım, gəlin. Hər studiyaya gedəndə, efirə gedəndə onu aparırsınız? Yox, mən biraz xəstəyəm, Zaur. Ona görə həm də mən hər zaman öz... Hələ ondan danış, aha. Çaşqam yanında olmalıdır. Zəhər sad verirlər, zəhəri yerlər. Ola bilər, hər şey olar, o qədər doğrudan. İstəməyənlər var ki. Bəs dostlar çay içmir, dost evində, deyir ki, sənə nəsə qatarlar. Yox, mən dost dediyim evdə çay içirəm də, dost olmayan evə getmirəm. Ay, sağ ol. Buyurun. O da düzdür. Ana muğamı. Hə, oxuya bilərəm, problem deyil. Oxumusan, sən muğam oxuyansan, ha? Əlbət ki. Yaxşı görə, bir dənə şey, si-dən eləsin, si. Bəzəyən sübhə kimi durub keşidə Bəzəyən sübhə kimi durub keşidə A mənim qeydimə qalanıma Gəh öz qucağında Gahda beşiydem, mene şirin şirin layla çalanma.